Səidə xanım bu dəqiqə həyatdadır, yaşayır öz üçün. Heç anası da onun yadına düşmür. Doktor, paradoksal versiya deyib yadda qalmaq yaxşı şey. Heç bir versiya zat yoxdur. Səidə xanım bu dəqiqə həyatda, heç bir başda da heç bir iş gəlmir. Sadəcə də anası yazıq, anası əziyyət çəkir. Pozitiv düşüncəli vəkilimiz var. Pozitiv var, pozitiv. Bir də qoyun fikrin desin, sonra Zülfiyyə xanım. Bizə heç də bəlkə qulaq asmır. Öz işində, gücündə Səidə xanım. Həqiqi deyirsiniz. Ola bilər, 100 var. Deyir, Fəzli orada öz kefində, Səidə deyir. İndi Fəzli ilə bağlı, indi o heç Əliyar kişi şoxdadı, narahatdır. Səidənin bir balada vicdanı olsa, heç olmasa anası narayacaq. Ana, narahat olma, mən sağam. Səidəyə nə olub ki? Səidə anasından qorxmuşdu onsuz da, amma doktora Arif bəylə bu çox yaxın dostluq münasibəti mən deyəcəm. Başqa indi onun altında nələr gizlənir, onu indi Arif bəy bilir, Səidə bilir. Əgər Arif bəylə də əlaqə saxlamayıbsa... Anazı bu aralarda anası nə əlaqə saxlamalıydı, heç olmasa. Yonsuz da qorxmuşdur, amma Arif bəylə ki, belə çox yaxın münasibəti... Artıq bunun şərhə ehtiyacı yoxdur, Səidə xanımın mövqeyi ortada. Mən istəyərdim ki, Arif bəylə bu Səidənin çox yaxın olmasını biz... Bir az onu xırdalıyaq. Deyirsiniz, ata-qız münasibəti. Arif bəyin özünün qızı olub. Baxın, mənə baxın. Psixoloji bazada valideyn-övlad münasibəti otura bilər. Amma o, həmin münasibətlər, başqa münasibətləri istisna etmir. Aydındır. Aydındır. Gəlin, belə eləyək. Onları biz bilmirik deyə, o ittihamı ləl sürə bilmərik. Gəlin, belə eləyək. Biz yaxşıya inanırıq da sadəcə. Ana deyir, ana. Mən atamı bir il görməmişdim, 90-cı illərdə. Çox darıxırdım. Amma siz heç 5 ildə qızınızla cəm 2 dəfə görüşdünüz. Cəm 2-cə dəfə. Atası da olmayıb belə çıxır. Lütfən diqqətlə verilişlərimizə baxın. Bu məsələlərdə diqqətlə baxmaq lazım. Qızınızla cəmi 2-cə dəfə görüşdür. Ey gözəl! Səbəb vardı. Necə? Səbəb vardı. O görüşlər harada olmuş, Danar bəy? Qöbələdə? Qöbələdə. 3 ildir də çıxmışdınız. Qəbələdə. 3 ildir getmirdiniz. Görüşlərin nə vaxt olmasını mən xatırlamam. 4 ilmi bundan qabaq? Nə vaxt, ilk vaxtlar olub. Sonradan olmuyor. Siz Qəbələdən axırıncı dəfə nə vaxt çıxmışsınız? Konkret vaxtı deyə bilmərəm ki, mən. Axırıncı dəfə mən orada ümumiyyətcə çıxdım, 5 il bundan qabaq. Və bir daha Səidəni görmədiniz? 2 ya da 3 dəfə. Harada görüşdünüz? Qəbələdə. Bəs 5 il qabaq çıxmışsınız, Səidənlə Qəbələdə görüşmüşsünüz 2 dəfə, sonra da deyirsiniz ki, mən 5 il qabaq işdən çıxandan sonra Qəbələyə getməmişəm. Siz başa düşdünüz mən nəyə dedim sizə? 2-3 dəfə getmişəm də yəni ki. Heç getmədiyim ona görə oldu ki, ana hər tərəfə car çəkdi. Ki, mənim qızım doktorla qaçıb. Ona görə getdiniz. Mən dünən dediyim ki, mən onun adını qorudum. Çox böyük səhv elədim, mən özünü qorumalıydım, adını qorudum. Ana niyə elə fikirləşməliydi? Niyə elə fikirləşir? Ana bugün niyə elə fikirləşir? Bütün Qəbələ əksini fikirləşir. Tək ailə üzvləri başqa cürkdür. Mən ananın tərəfini tutmuram. Səidəni özündən qopardıb. Səidənin başına gələnlər hələ gələnlərdə ananın özünün... Demək olar ki, böyük əksəriyyət yazır ki, xoş gedəm xanım, Radə xanıma inanmayın o danışdıqları. Hamısı yalandı. Radə xanım qızına qarşı böyük nifrəti olan onu... uzaqlaşdıran, həyatdan bezdirən və indi ev üçün o studiyaya çıxıb qız axtaran bir qadın. Radə xanımın yalanının birini sizə deyim. Mən dünənləri videolar izləyirdim, özümün olmadığım verilişdə. Radə xanım videoların birində dedi ki, siz ondan soruşursunuz ki, Radə xanım, qızınızla münasibətləriniz kəskin idi mi? Siz sual verdiniz. Radə xanım deyir, xeyir, xeyir, kəskin deyildi. Amma sırağa gün mən özüm burada verilişdə olandı, məlum oldu ki, kəskinlədir, kəskindən də betər olun münasibətdən. Deməli, Radə xanım çox şeyləri gizlədir. Ay, qurban olum sizə. Məni çox danlayırlar ki, siz ananın üstünə gedirsiniz.
təhqir edirlər məni. Mən oxuyuram, mən çox diqqətlə onlara önəm verirəm. Amma qurban olum size, siz bir sözünüz o biri sözü tutmur. Ev məsələsində, qızınızla olan münasibətdə, indi siz bundan sonra düz dediyinizə də biz necə inanaq? Bax, bayaq deyirsiniz ki, Arif bəy doktor narkomandı, qızımı da narkoman eləyib. İndi bax, siz bunu necə, bu dəqiq bilmədiyiniz şeyi necə deyirsiniz? Biz nə bilək? Çox şeyləri qurban olun, Radə xanım. Bax, məni incimeyin, mən bunları deməliyəm. Deməliyəm. Nə istəyirsiniz mən qabul edəyəm? Yox, bu nə? Çünki niyə? Aha, niyə? Mən qız axtarmağa gəlmişəm. Nə isə... Biz də hələ qız axtarmaq üçün bunları deyirik də, araşdırırıq da, qız axtarmaq üçün. Mən yananın üçdən birində o yana bilmədi, nə sən, nə də heç kəs. Əlbəttə, razıya, sizin qədər heç birimiz yanmaq. Mənim qızım, bir dəqiq zəhmət olmasın, mənim qızım uşaq da öyle idi, 30 yaşı var idi. O deyirdi ki, sən 12 yaşın var. Sən 12 yaşına qədər, sən belə 12 yaşına qız bəsləmsən. Mən ona deyim, belə oxşar söz budur ki, demişəm, boy buxundan da, elə ağıldan da 15 yaşına qədər böyümüsən, orada da qalmışsan. Mən elə razıyam ki, elə ağıldan böyüməymiş uşaq. Amma, elə orada da qalmış. Lab Səidə böyüməmişdi, Arif bəy. Çox üzr istəyirəm. Səidə deyək ki, saf olun. Siz ki, ağlı başında danışırsınız, çox savadlı, çox belə məntiqli danışırsınız. Və siz bilmirdiniz ki, bir subay qız rayon yerində, mən bunu ilə bu dostluğu eləyirəm. Adımız bir yerdə hallanacaq, bu subay, lab aramızda heç nə olmasa belə, olmasa belə, bu qızın adına söz çıxacaq, bu qızın həyatı alt-üst olacaq. Siz bunları başa düşmürdünüz. 3 il bir yerdə işləyib bir otaqda otururum. Bildiyə rayonda hamı, rayon, şəhər, bütün kişi, qadın işləmək olur da. Amma mən deyirəm ki, dostluqdan siz... Aytənlə şəkli bir. Çox gedmişsiniz ki, çox mehriban olmuşsun. Qızın adına söz çıxın. Mən dəfələrlə Radə xanım məni öz evinə dəvət edib. Dəfələrlə. O keçmiş şeydir, yaxşı vaxt olsa. Siz də evinizdə subay, ərlik qız. Niyə kişi xeylanı dəvət edirdiniz? Onun qardaşı qız. Yaxşı vaxtında. Qızı da bizdə olub. Radə xanım, yaxşı vaxtında. Qardaşlar var da, üçü də. Hansı yaxşı vaxtında? Bir dəqiqə Zülfiyyə xanım. Yaxşı vaxtında. Təzə gələn vaxt. İndi pisli doktor. Yox, qızın başını alladanırsa, hə. O, yaxşı, nə tər baxır? Yaxşı vaxt deyəndə nəyi nəzərdə? Dəfələrlə kürəkənlə eyni bir sol arxasında oturmuşam. Həmin o kürəkən. Yoxsa başqa mən onu heç nəyə dəvət edəməmişəm. Bax, burada açın o üzü, bu ikisini, bu qızın da aç. Qızın da, bacısı da gəlmək istəyir. O da qoymayıbdı. Xəstə bir bacısı var. Siz tamaşaçılara iki şəkil göstərirəm. Və bir anlıq yadıma düşdü Çinarə, içimdən bir bağırmaq, qışqırmaq keçdi. İkisi də ana tərəfindən dəstəkləməyən, sevgi görməyən iki gənc gözlərə baxdı. Ver Çinarənin gözlərini. Onun gözündəki kədərə baxın, o qızın üzündəki hüznə baxın. Gənc, axı niyə o üzdə və digər iki qız var burada, biri Aytəndir, o birisi Səidədir. Siz onun gözünə baxın, bir də o qızın gözünə və yüzünə baxın. Çox fərqli-fərqli. Fərqli-fərqli üz, fərqli-fərqli baxış, fərqli hisslər və fərqli... Səidə çox saf görünür. Fərqli əhval ruhiyyə. Səidə bədbəxt, məsum, məzlum və göz kədərli. Düz dedim, doktor. Anası atası oldu da ona görə. Mən Rayda xanıma müraciət edə bilərəm.
Mənim daha heç nə müraciət lazım. Mənim balam, sən bədbəxtəm, sən vəssalam. Mən anlaya bilmirəm. Mən anlaya bilmirəm. Bu ana evladını niyə axtarır? Nəyə görə axtarır? Niyə axtarır? Nəyə görə axtarır? Onun sağ vaxtı. Onun xəstəliyi məlum olmayan vaxtı. Onun o xəstəlikdə məndə də var. Mən sağ olmadım. Ləkələnməyən vaxtı. Ona bu sahib çıxmayıb. Bugün onu bütün respublikada biabr edir. Onun xəstəliyi bütün respublikaya. Vəssalam. Əxlaqsız bir qadın kimi qələmə verib. Ananın çabalarını mən başa düşürəm. Ana evladını ərə verib, onun xoşbəxtliyini görmək istəyir. Bu gündən sonra onu tapsa belə nə edir? Bugün bütün respublikaya onu əxlaqsız qələmə verir. Və ailə üzvlərindən başqa bunu kimsə demir. Tapdı bunu. Narkoman dediyi qızı, əxlaqsız dediyi qızı və məlum oldu ki, xəstə qızı. Bizim cəmiyyətdə o kimə verəcək? Bəlkə elə tapıb güya ki, dırnaq arası namusunu təmizləmək istəyir. Nə yoluna? Öldü xəbərini eşitsin. Anlamıram onu niyə? Bir dəqiqə, doktor, öldü xəbərini eşitsin, öldü xəbərini. Niyə axtarır? Öldü xəbərini eşitib sakitləşmək istəyir. Mən balam da onu axtarım. 30 il baxdım, balanı axtarım. Adı təmiz vaxtı sahib çıxmıyor. Onlar öz namuslarına ləkə hesab ediblərsə, indi öldü xəbərini alıb rahatlamaq istəyirlər bəlkə.